Belə mövzuları biz danışanda abortlardan, tutaq ki, genetik testlərdən, hamiləliyin sonlandırılması məsələlərindən bəzi dini inanclı insanlar, dindar insanlar girərək lazımsız şərhlər yazırlar. Ay həkim, siz nə qədər qəddarsınız, heç ana bətnində də uşağı məhv etmək olarmı, hamiləliyi sonlandırmaq olarmı, bu Allahın bir qismətidir və s. və ilaxır. Dəyərli izləyicilər, biz bugün bu məsələnin mənəvi, dini tərəflərindən danışmırıq. Biz məsələnin sırf tibbi tərəflərindən danışırıq. Sırf tibbi baxımdan hamilə qadınları maarifləndiririk. Çünki bunu bilməyən, bu testlərdən xəbəri olmayan kifayət qədər hamilələr var və onlar gəlib bəzən 30-cu, 35-ci həftələrində bunu bilirlər. Evində 3-4 xəstə uşağı olan hamilələr var ki, hansı ki, yenə də bu testlərdən xəbərsizdirlər. Bunun üçün danışırıq. Zaten hamiləliyi sonlandırıb-sonlandırmamaq qərarını ailə özü verir, ata-ana verir və tutaq ki, həkim də buna kömək edir. Bir çox ailələr də var ki, həqiqətən də bütün genetik testlərdən də imtina edirlər ki, biz heç birini vermək istəmirik. Uşağımız nə cür doğulsa da bizə qəbuldur. Biz onların da fikrinə hörmətlə yanaşırıq. Heç bir hamilə qadına, heç bir ailəyə zorla sən bu hamiləliyi sonlandır demirik. Amma bizim borcumuzdur bunları maarifləndirərək hamilə qadınları xəbərdar etmək. Çünki məsələn, ailədə bir xəstə uşaq doğulub, artıq ikincisi ilə uğraşmaq istəməyən də kifayət qədər bundan əziyyət çəkən mənəvi, maddi, sosial və s. kifayət qədər ailələr var ki, onların da fikrinə biz hörmətlə yanaşırıq. Və üstəlik, sırf mənim fikrimi deyəcəm sonda ki, bəzən doğrudan da elə patologiyalar olur ki, ultrasəs müayinəsində tutaq ki, elə aşkarlanan, doğrudan da düşünürsən ki, bu uşaq doğulsa belə, yəni həyatla bir araya sığmayan bir qüsuru var. Məsələn, uşağın beyin strukturu yoxdur, kəllə sümükləri yoxdur. Yaxşı, biz bu hamiləliyi davam edək axıra qədər, sonlandırmayaq, ana da istəməsin, heç kim də etməsin. Zaten bu uşaq doğuldusa, öləcək, yaşamayacaq, bu yaşam qabiliyyətli olmayacaq. Və indi düşünün, belə bir hamiləliyi sonlandırıb, o qadına əziyyət verməyin, o qadını doğuşa və yaxud da bəzən doğuş mümkün olmayanda bir keysəriyyə əməliyyatına salıb, bu uşağı dünyaya gətirib, sonra da onun ölümünü gözləməyin, izləməyin bir mənası varmı, yoxmu? Bu sualı da mən siz izləyicilərə buraxıram ki, yəni sizcə bu cür qüsurlarda, tutaq ki, dini tərəfdən, mənəvi tərəfdən belə bir hamiləliyin davam etdirilməsi düzgündürmü, yoxsa düzgün deyil? Ona görə də şərh yazmamışdan qabaq, hörmətli izləyicilər, düşünün ki, doğrudanmı bu günahdır, yoxsa bəlkə də bir çox hallarda heç günah deyil.